Nete baktım, bizim komandada böyle bir mesele var. Yani bilmiyorum, nete baş verir. Yani komanda öne kesen kimi arkaya arka futbol oynuyorlar. Tez müdafiye çekilirler. Momentlerimiz vardı. Futboldu. Sen buramadın, sen aradılar. Tabii ki maçısıyla yine de söhbətim olacaktı ama yani her şey aynı bir şeyler tekrar oldu. Qabağa keçirib birinci hissəni yaxşı oynayırıb, ikinci hissəni arxaya oturub oturub. Yəqin ki buna da bir son qoymaq lazımdır və son qoyulacaq. Amma futbol bölgəyə gəldi, atlı bölgədə oynayasın. Və Azərbaycan şamili var, bu təsir edə bilər komandanın qələbə nəticələrinə. Birinci odur. Amma mən çox hirslənirəm ki, yəni bugün bu dəstəyim, bu Azərbaycan şamili qabağında ən aşağısı peçəcə mən fikirləndirdim. Onlar baxmam ki, bu boyda Azərbaycan gəlmişdi. Ama Azarkeş de bilirsiniz ki, yani o üçüncü futbolistim. Azarkeş'siz futbol olmuş. Namem, plan necədir komanda məşğullaşmasıyla bağlı? Cari mövsümdə necə olacaq, növbəti mövsümdə necə? Çünki legionerlər var, ailələri var, uşaqları var, oxuyan Bakıda. Hələlik komandamız Bakıda məşğullaşır. Hemen ASK Arena'da. Məşqlərimiz de onu orada keçir. Hazırlıqlar da keçir orada. Bu mövsümü bitirdikdən sonra yayda yəqin ki biz zərərə gəlib, yəni təbii ki belə də olmaz, yəni bir qərar qəbul olmaz. Yəni daha tez məskunlaşmanın tərəkə alınır. Xeyr, xeyr. Bizim müqaviləmiz var ASK Arena ilə, sonra o müqavilə bitənə qədər biz orada oluruz. Tamam, avukatlara vəsiyyət böyük ölçüdə əldən gedib razılaşırsınız. Razılaşarsınız və komandada dəyişikliklər gözlənilir. 100%. 100% dəyişikliklər olacaqdır. İndidən demək istəmirəm, özünüz görəsiniz. May ayında sonunda, yəni əsas odada qabaqda çıxılarımız var. Əsas odur ki, azarkeşlərimizi sevindirməliyik. Bizim birbaşa borcumuzdur. Şamaxı azarkeşlərinin qabağında. Təbii ki, gələn oyunlara da köklənib və biz istəyirik ki, Şamaxıda qələbə qazanaq. Büdcədə necə yaxşı mənada dəyişiklik gözlənilir? Bizim hələ bu mövsüm 2021-2022 bitməkdir. Təbii ki, ona da sezondan, mövsümdən sonra qayıdacaq. Hələ söz deyə bilməz. Zarbə, sizin klubunuzdakı taleyin işinizlə bağlı müxtəlif xəbərlər dolaşır. Bunlara da aydınlıq gətirməyinizi istəyirdik. Hansı xəbərlər? Yəni gedəcəyiniz barədə və yaxud ümumiyyətlə qalacaqsınız, necə olacaq? Mən hələ durmuşam, sizin qabağınızda intervyu verirəm. Tanışdıq, biz bir yerdə. Sağ olun, uğurlar olsun. Sağ olun.